Və yeni bir car parking videosu hər kəs salamlayıram. Nə oldu ala belə? Yəni facecam biraz balacalaşdıraq. Və videoya keçməmişdən öncə xahiş edirəm like atmağı, kanalımıza da abunə olmağı unutmayın. Bildiyiniz kimi hədəfimiz 5000 abunədir. Ən tez 5000 olaq. Gördüyünüz kimi arxa fon biraz dəyişib. Əslində bu güncəlləməni güncəllədim, prosto videosunu çəkmək istəmədim. O səs getsin. Səsin polunu azaltmışam. Nəsə belə yəni çox göstərdi yəni. Bunun günlük ödüllərdən, yəni günlük ödüllərdən görə nəyimiz var ha? 15 min pul alaq elə. Belə getsə coin zad alacaq da. Nəysə, heç bir maşın zad gəlməyib. Görün burada hardadır ha. Bir çox maşın zad gəlməyib. Buradan gördüyünüz kimi versiyona giririk. Bax gör. Hə, versiyona gördüyünüz kimi sol tərəfdə gördüyünüz kimi bir çox şeylər gəlib. Maşınlar hələ yerində 4.9.10-dur deyəsən, yoxsa yox? Güncəlləmə ilə həminkidir. Prosto 4.9.10 olub. Bodykit editi gəlib. Bildiyiniz kimi buferi editləyirdi. Buferdə şey eləyirdi. Onun adı nədir? Buferi yəni söküb eləyirdi də. Gameguardan ehtiyacı yox idi onunla. Gəlin istəyirsiniz bir dənə baxaq. Ömrə test etmək üçün arxaya şey taxmışdım spoilerdən. Spoiler gəlin taxaq. Gördüyünüz kimi spoiler aşağısına edit yazdım, amma təəssüf ki, sevinməyin, çünki editə basdıqda deyir ki, premium alın. Yəni spoilerdən yəni edit deyə bilirik. Və digər şeyimiz gəlsin görək. Əslində burada çox şey gəlib. Dəqiqə. Burada da gəlib deyəsən yəni bir iki şey. Gəlin baxım. Hə, paketlər. Gördüyünüz kimi yeni paketlər gəlib burada. Görək. Hə, yeni paketlər gəlib. Şampion paketidir nədir? Dans paketi gəlib. Amma pulla deyirəm. Bu da Yakuza'nın başını buraxın. Dans paketi ilə şey gəlib, şampion paketi gəlib. Gəl digər şeyimizdə görüm xəritə gəlməyib. Başlayaq. Digər güncəlləməmiz də Zipim editordan gəlib. Yəni xəritə düzəltmə şeyindən gəlib. Qoy bir dənə tez girsin. Videoya like atmağı unutmayın. Görək, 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 tez girsin biraz. Əslində dünya üzrə, yəni dünya üzrə bir dənə birinci mən çəkməliydim videonu. Əslində mən çəkəcəkdim. Prosto gördüm heç kim çəkməyib. Ona görə çəkmədim. Səhər gördüm ki, bir çox kanal çəkib, ona görə dedim imtina edim, mən də çəkim dedim. Buradan Zipim editora giririk. Girməyinə girdik, prosto girmir ha. Biraz fırınam qoy açılsın. Görək tez açılsın ha. So. Burada gördüyünüz kimi belə-belə gedirsiniz. Burada sırf yox, VFX yazıb burada. VFX. Burada gördüyünüz kimi bunları qoyduqda bu şey deyəsən meteordur deyəsən, atəş meteor zaddır. Nədir belə? Qoy görüm bu nədir belə. Bu deyəsən şey atır, daş zad atır belə yuxarıdan, dağdan zadını deyəsən daş zad atır. Bunu çıxardaq bura. Bu deyəsən qardır. Yəni, tam əmin deyiləm, amma deyəsən qar yağır. Qoy görüm. Çıx da qardaş, çıx. Yəni görüm qar, deyəsən qar deyir o. Ay, heç nə göstərmədi. Nəysə, sonrakına bir dənə baxaq. Qara baxmışıq da ən sonra. Buna baxaq. O, bu da yanğındır. Yəqin cəhənnəmdir nədir? Nə dedi, buna baxırdıq ha, buna. Yox, hə də bu. Bu şey eləyirsən, maşın şeyə dəyəndə ya direnlə şey eləyəndə, maşına da nəsə eləyəndə səs gəlir belə. Adamın üstünə sıçrayır. Odur deyəsən. Sonra bu. Bu nədir? Hə, bu payız şey deyəsən. Payızı yazdı. Hə, sentyabr, noyabr ayları zad kimi şeylər var. Belə gördüyünüz kimi yarpaqlar zad uçuşur. Yəni belə aydır da. Buradan çıxaq. Bunu getdi ya bu. Gör, hə, bu deyəsən küləkdir. Güclü küləkdir ya şeydir. Hə, qumdur bu. Rəngdən gördüyünüz kimi qumdur deyəsən. Qum gəlir o bizə bizə. Külək qumu atır o bizə. Biz nəyə baxırdıq? Hə, buna baxaq indi. Bu yağışdır deyəsən. Necə işlətməyə olduğumuzu bilmirəm həqiqətən. Elə belə girib baxdım. Deyəsən yağışda da, bu da yağışdır. Sonra bir dənə sonuncuya baxaq. Bu nədir belə? Duman çıxır belə. Bir də sürətin yanında bir şey var idi. Hə, de sürətin yanında bir dənə gördüyünüz kimi dostlar, sürətin yanında bir dənə yumruq nəsə var. Bir dənə ona baxaq. Görüm bu nədir? Hə, bu deyəsən şeyə göstərir. Vitesi göstərmir o. Akkumulyatorun şeyini zad göstərir. Əslində yadımdadır bu. Nədir görən? Çox da əmin ola bilmədim. Bunu hərəkət etdirmək olur. Aa, bununla eyni də. Ay zibil. Bunun nə olduğunu həqiqətən bilmədim. Qoy biraz sürətlənən görə nədir bu? Adam nə ayarlardan, arabadan nə verdi, bu niyə belədir ki? O 2-yə kimi getdi. Bax, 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 bax. Bax, bax, 2-nin ucunda dayandı. 2-nin ucunda dayandı. Düzü tam nə olduğunu bilmədim. Amma yenə də güncəlləmənin belə 10 üzərindən bəlkə 6-7 verərəm, çünki maşını gətirmədim. O cıpım editora gələn şeylərə görə 6-7 verdim. Yoxsa belə şeylər verməyəcəm. Çünki Spoilerin editini premiumda eləyirlər yenə. Bilmirəm, 5.99, yəni 6 dollar bəlkə ala bilərik amma 6 dollardır. Türk pulu ilə nə qədər əlsəydi baxardım türk pulu ilə. Abi, burada eləmək olur ha. Oha, 3 minət çıxır ha cıpım editorla. Ha, burada bunlar bunu göstərir, amma şeyi göstərməyib. Spoiler desən göstərməyib. Ha, spoiler göstərməyib. Amma qəşəng də 450 kimi şey çıxır ha, limit. Yaxşıdır amma. Nəysə dostlar, videomuz bura kimi idi. Gəlin videolara görüşərik. Like atıb kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.